Salam, mən sizlərə verəm və bu videonu izləyən bütün hər kəs. Mən Aytən Vəliyeva. Daha bir videoda yenidən sizlərin hər birinizi xoş gördüm. Bilirsiniz ki, yaxın zamanlarda magistratura imtihanı olacaq və tələbələrim daha çox biraz məndən bu mövzular, magistratura düşən mövzular barədə məndən biraz məlumatlar istəyirdilər və mən də təbii ki, onların və sizlərin də istəyini nəzərə alaraq bu videoda onlara aid biraz sizə izahlar çəkmək istədim. Nə demək istəyirəm? Məsəl üçün, tələbələr olurlar ki, baxırsan ki, bütün qramatikanı sular əzbəri bilir, amma bəzi nüanslarda, bəzi yerlərdə nəyə baxacağını, nəyi tətbiq edəcəyini, nəyi necə yazacağını bilmirlər. Və yaxud da sualın başlığından belə onun testlərdə nə istədiyini görə bilmirlər. Bunun üçün də düşündüm ki, sizə ümumiyyətlə ingilis dili testini açanda qarşımıza çıxan o testi açdıqsa, və biz nələri, nə formada tədbiq eləməliyik, onlara aid bir video çəkək ki, 25-də düz ingilis dili yaza bilək. Bu videonun başlığında dediyiniz kimi, daha doğrusu dediyim kimi, bu videoya baxaraq inşallah ki, 25 düz tam ingilis dilini yazacaq. Əvvəlki videolarımda qramatikaları və listening readingləri işləmə yollarına yaxşı baxmısınızsa, bu videodan da onların tədbiqini tam olaraq yerinə hər bir şey qoyandan sonra heç bir 25 ingilis dili yazmanın problemi qalmayacaq. Çünki çox asandır, çox rahatdır. Yəni, dil öyrənmək, dili yazmaq, dil tədbiq eləmək çox rahat bir şeylərdən biridir. Yəni, bunu sizə 6 dil bilən biri kimi deyirəm ki, istəyəndən sonra istənilən dili çox qəşəng, rahat bir şəkildə də öyrənmək olur. Nə qədər çətin olursa olsun. İngilis dili, yəni, dillər arasında o qədər çətin bir dillərlə sayılır, rahat dillərdəndir və biz də inşallah bunu birlikdə öyrənəcəyik. Birinci, 25-100 yazmaq istəyirsə, ümumiyyətlə, ingilis dilində nələr, nə formada olur, onu bilməliyik. Bilirsiniz ki, birinci sualımız bizim başlayır listeninglə. Listening zamanı imtihan başlandı, ümumiyyətlə, qəbulda necə olur magistr imtihanında? İmtihan başlandı ilə olanda artıq listeningi səsləndirmiş oluruq. Yəni, birinci imtihan ingilislə başlanılır və listeninglə başlanılır və ona da aid 5 dənə sual var. Listeningdə suallar 2 cür ola bilər. Tekst şəklində də ola bilər, dialog şəklində də ola bilər. İndi, tekst şəklində olanda da, dialog şəklində olanda fərqi yoxdur. Hər iki, yəni, formanda suallar demək olar ki, eyni tipdə olur. Sadəcə bir şeylər var, bir nüanslar var, onlara diqqətli olmalısınız. Hər bir bölmədə nələrə baxmalısınız, indi bir-bir deyəcəm. Birinci nüans nədir? Məsələn, tutaq ki, görürsünüz, ora yazılıb, two months yazılıb, məsəl üçün deyirəm, 2 ay əvvəl yazılıb, belə bir şeylər yazılıb. Nə biləyim, variantların birində 2 years ago yazılıb. Mən bunları bir az adam çaşdırır. Listening deyən zaman o 2 dedi, 3 dedi, 5 dedi, ay dedi, il dedi. Bunu tamamilə itirirəm. Bunu itirməmək üçün nə eləmək lazımdır? Bunu itirməmək üçün siz belə yazılarla, rəqəmlərlə verilən, yəni yazı formasında verilən bir şeyi rəqəmlərə çevirin. Yəni 2 yazın. Məsələn, tutaq ki, burada 2 yazmamışıq, 3 yazmışıq. Yanına yazın 3, məsələn, bura yazın Azərbaycan ilə yazınlar, heç bir fərq yoxdur, 2 ay, burada 3 il. Yəni, listening zamanı deyəndə siz istər-istəməz buna fokuslanmaqdansa bu uzun yazıları görüb adam çaşdırır. Bəzən bunu işarələmək istəyirəm, çaşdırıram bunu işarələyirəm, o da olur yəni. Amma belə görəndə daha rahat olur, nəinki yazılı formada görəndə. Bir, yəni, baxacağınız ən önəmli hissələrdən biri budur. 2, ay, il, nə bilim, gün, yer, saat. Belə şeylər varsa listeningdə, tez onların altından xətt çəkin ki, biz bilək ki, orada saatdan, ildən, zamandan, hansısa bir yerdən söhbət gedəcək və biz onu tədbiq edəndə tez listeningdə o hissəyə baxacaq. Yəni, listeningi dinləməmişdən əvvəl mütləq altından bəzi şeyləri xətt çəkmək lazımdır, bəzi nüanslarını xətt çəkmək lazımdır ki, biz o hissələri bilmiş olaq. Üçüncü isə xüsusilə dialoglardan danışanda, dialoglarda hansı adamın hansı sözü, hansı cümlənin dediyinə baxmaq lazımdır. Yəni, bu adam bu cümləni mi dedi, bu adam o cümləni mi dedi. Cümləni işitməyin mən listeningdə. Amma sizdən soruşan, görün hansı adamın dinlədiyini. Məsəl üçün, xəstə-pasiyent məsələlərində, məsələn, xəstə və həkim var. Bu sözü həkim mi deyə bilər, yoxsa bu sözü xəstə mi deyə bilər? Yəni, hansı listeningdə kimin nə dediyinə qulaq asmaq lazımdır. Nə bilim, və yaxud da atıram, kimlənsə kim, nə deyək, Allah, adama ad dağılma gəlmir. Əli və Davud deyək, məsəl üçün. David, Davud oldu da. Bunlar danışırlar, bu sözü Əli mi dedi, yoxsa David mi dedi, buna biraz baxmaq lazımdır, David özdə. David mi dedi, yoxsa buna baxmaq lazımdır. Yəni, kimin nə söz dediyinə baxmaq lazımdır. Sonra, məsəl üçün. Dördüncü də bir dənə cümlə verir, arxasına üç nöqtələr yazır, mən sələn atıram.
Ona da baxmaq lazımdır. Nəyə görə? Çünki bu cümləni verirsə sizə, listening-də də onun arxasını gətirir. Birinci dinləmədə onu itirsəniz belə, ikinci dinləmədə onu yəni istərsiniz eşidirsiniz. Yəni fokuslanın, aha mən burasını qaçırdım, bunun başlığını dedi, ev yox. İkincidə artıq bilirsiniz onu harda deyir. Qayıdıb təzədən ikincidə ona baxmanız lazımdır. Yəni mütləq şəkildə bu sizin listening-də yazacağınız şeylərdən. Belə tip suallardan 2 dənə, 3 dənə düşsə daha yaxşı. Çünki onları yazmaq daha rahat olur, nəinki o birləri. Bu listening-də əsas baxacağınız nüanslardır. Bunlara baxsanız onsuz da minimum 3 dənə yazarsınız, yəni minimum deyirəm sizə, yəni yazmaq olar. Sonra reading hissəsində bitirək, sonra keçək test hissələrinə. Arxasınca gəlir readingimiz. Və imtihanda da reading, yəni yazı forması 2 dənə olur. 2 dənə sualdır 5-5 formasında. Hər əsnə 5-5 sual var və hər birinin birinci sualları true false şəklindədir. Və hər birinin də axırıncı sualları açıq formadadır. Axır suallar, yəni açıq formada. İndi true false lap birinci başlayır. Bu birinci sualımız olur. Bu isə açıq sualımız olur, 5-ci sualımız. True false nədir? Əgər sən true false-la bağlı bir şey veribsə, siz nə edirsiniz? Mətndə o cümlələr demək olar ki, işlədir. Mətni oturub hər dəfə deyirəm, hər dəfəsinə deyəcəm. Söz bazanız həddən artıq qəşəngdirsə, oturun mətni tərcümə edin. Yəni o sizin 2 dəqiqənizi aparar tərcümə eləmək. Ondan sonra yazarsınız, o ayrı məsələ. Yəni ingilis dilini bilənlərlə işim yoxdur. Bilməyib sadəcə necə testləri readinglə yazaram, yəni necə tətbiq edəyərəm, necə çıxdaş falan filan belə bir şeylər yazar, mən onlara hazır ünvanlayıram öz sözlərimi. Mətni oturub tərcümə edib vaxtınızı itirməyə o qədər gərək yoxdur. True false olan hissədə xüsusilə cümlələri tapırsınız. Bəzən cümlələr eynisi verməyə bilər, çünki gəldikcə məntiqi daha doğrusu mülahizələr istəyir, yəni sizdən o mətindən fikirləri çıxartmaq istəyir. Bu zaman nə edirsiniz? Bu zaman o cümləni ən azından tapırsınız mətndə, bir sağını, solunu, ayağını, qolunu, nə bir yerini bir şeyin tapırsınız. Oradan çıxdaş eləməyə, oradan həll eləməyə tapırsınız, yəni yolunu. Və çox vaxt o cümlələrin demək olar ki, yəni uzaq başı 80%-ni verir yəni orada. Çox bəyən kəsmir bəzi hissələrini. True false hissələri əsasən o şəkildə verilir. Yəni true false-da yazdıqlarımız yuxarıdakı cümlələrimizdə verilir ki, bizim bu cümlə düzgündürmü yoxsa səhvdürmü onu aydınlaşdırmaq. Onu da axtarıb tapsanız, inan ki, heç bir şey yəni çətinlik çəkməyəcəksiniz. Rahat bir şəkildə, yəni heç bir problem tapmadan, heç bir rahat yollara, daha sonra rahat yollara gedib gəlmədən rahat bir şəkildə testləri tapmış olacaqsınız. Sadəcə sizdə orada 4 dənə sual olur. Ona ya true ya da false şəkildə cavab verirsiniz. Bununla da işiniz bitir. 5-ci suallarımız açıq olur. 5-ci suallarımız da çox vaxt belə 1, 2, 3, 4 ilə yazılır. Və oradan da hansılar yenə doğrudur, hansılar səhvdir yazırıq. Ki çox vaxt onlar da mətndə verilir. Və bu suallarda isə çox vaxt which yazılır məsəl üçün, which language atıram, hansı dil, nə üçün, harada, nə bilim, belə şeylər verilir. Daha çox da which ilə olanlar verir. Hansı falan şey, hansı falan nə bilim, dil, hansı problem, hansı nə bilim, yollar, belə bir şeylər soruşur. Siz də gedin o cümlələrdə baxın, görün, onun növləri varmı? Onun çeşidləri varmı? Və yaxud da nə üçün soruşur? Bunun səbəbini izah elədimi? Harada soruşur? Harada deyildimi? Adı çəkildimi? Gedin mətndə onu tapın, inanın ona cavab verəcəksiniz. Yəni, elə bir problem olmayacaq. Geri qalan ortaqlarda 3 dənə sualımız isə çox vaxt bir dənə söz soruşur, onun sinonimini və yaxud da yaxın mənalı, close yazılır. Yaxın mənalı söz soruşur və definition soruşur. Fərqi yoxdur. Hər bir halda konkret deməkdir ki, bu söz nə deməkdir? Sinonimini də verə bilər, yaxın mənalı sözlərində və s. də heç bir fərqi yoxdur. Onu işləməyin yolları necədir? Tutaq ki, sözü unudubsunuz, bilmirsiniz. Bu söz nədir, nə bilək, düzdür. Variantların hamısı bir-birini oxşur, heç itirdim də yəni. Onu nə edirsiniz? Gedirsiniz mətnə, o sözü mətnində tapırsınız. O sözü mətnində tapdıqdan sonra mətnindəki o cümlənin mənasına baxın. İstərsiniz cümlənin mənasından o sözün nə olduğu adamın ağlına gəlir. Yəni, bir cümləyə o söz başqa nə məna verə bilər ki, yəni istər-istəməz gəlir. Ən pis halda, yəni onun aşağıda yazılan variantlarını aparım bir-bir yerinə qoyun. Görün ki, həqiqətən nələr demək istəyir. Bəlkə 3 dənə söz yazıb mən onun ikisini bilirəm. Aparın yerinə qoyun, görün mətnində də həqiqətən o uyğun gəlirmi, yoxsa yox. Geri qalan 2 sual isə ümumi suallardır. Yəni ümumi formada düzgün suala cavab veririk və ya başqa bir halda. Hətta bir mətndə də məsələn bir cümləni verir. Deyir bu cümlənin mənası nədir? O cümlənin də mənası, yəni
variantlarda çox vaxt bir inkar, bir təsdiq formada mənasını verir. Yəni bir o cümlənin təsdiqləyici formasını verir, bir də o cümlənin inkar formasını verir. Variantlara baxın həmişə. Görün, iki cavabdan biri bir-birinin inkarı olur. Məsələn, B ilə D variantı eyni şeydirlər, biri bir-birini inkar edir. Çox vaxt onlardan biridir. Yəni mətnlərin də yazma yollarını sizə tamamilə necə öz tələbələrimə kursda işləyən zaman deyirəmsə, burdan da sizə daha rahat formada yazma üsullarını çalışdığım qədər yəni çatdırıram. Ondan sonra isə gəlir artıq bizim qrammatikalarımız. Artıq geriyə 10 dənə sualımız qalır və 10 dənə sualımız isə grammar və vocabulary əhatə edir. Bunların içərisində də qrammatikada daha doğrusu necə verilir? Bir, make-up storylər verilir. Make-uplara çox yer verilir. Make-up storylər, make-up, nə bilim, dialoglar da verilə bilər. Fərqi yoxdur. Dialoglar çox vaxt qapalı suallar içərisində verilir. Daha rahat olur. Çıxdaş yollarından tapılır. Dialoglarda adətən axırıncı cümləmiz sualla bitmir. Axırıncı cümləmiz iki nöqtələ bitmir. Yəni adam bir şey soruşub tema orada bitməzdə, yəni bir şey gəlməsi lazımdır. Çox vaxt sualın arxasında başqa bir şey. Biri sual verir, ondan sonra. Yəni sualı birinci verin, sonra cavabı verin. Cavabı verib sonra sual verməyin. Yəni bunları işləmə yollarını tapa bilərsiniz. Açıq sualları story isə daha çox, yəni story səsində açıq suallar da verilir. O da çətin deyil. Biraz açıq olduğu üçün adam qarışdıra bilər, amma bu dediyim qaydaları orada tətbiq edə bilərsiniz. Story ilə çox vaxt bir axşam belə bir şey baş verdi. Once upon a time, biri varmış, biri yoxmuş. Nə bilim, qaranlıq bir gecədə bir adam var idi. Nə bilim, onun atıram, velosipedlə nə bilim, şəhəri gəzirdi və falan filan. Yəni bu kimi şeylərlə verilir. Birinci bir nağıl var, bir hekayə başlamalıdır. Sonra giriş hissəsi kimi onun haqqında məlumat verməliyik. Aydın bu şəkildə olur. Əvəzi testləri varsa, dəfələrlə əvəziyə aid videolar çəkmişəm. İndi qrammatikadan biraz danışaq. Əvəzlik varsa, pronom varsa, pronomla biz neyin edirdik? Baxırdıq 3 nöqtənin, pronom bölməsində baxırdıq 3 nöqtənin yanındakı ismə. Əsasən hər şey bundan asılıdır. Yəni əvəzlik varsa mütləq buna baxın. 3 nöqtənin yanında of varmı buna baxın. Of varsa ofun qaydaları necə idi? Biz nə zaman xəbəri nəyə görə yazırdıq? Əvvəlki videoları dəfələrlə bunlardan danışmışıq. Yəni deyirəm, gedin açın, hələ kifayət qədər də vaxtınız var. Həmin videolara baxın ki, daha da onu möhkəmləndirmiş olasınız. Zaman testləri, tenslər, heç də çətin deyil. Zamanın işlənmə videolarını tək-tək belə demişəm burada, ümumi şəkildə belə demişəm. Nə etmək lazımdır? Zaman zərfinə baxmaq lazımdır, bağlayıcısına baxmaq lazımdır. Metodu xəbər uzlaşmasına hər yerdə baxmaq lazımdır. Ən misalda bunlar işə yaramadılar. Keçin cavablara. Hansı zamanlar bir-birinə uzlaşır? İndiki məsələ keçmişlə uzlaşmaz, düzdür? Keçmiş gələcəklə uzlaşmaz. Yaxın zamanları bir-birinə yazırıq və bunlar da gəlir. Passive voice. Passive voice nələr olar? Passive voice nələr olmaz? Bunlara baxmaq lazımdır. Cümlə sonunda sifət olmaz. Dərizlərar cümlələri məcun növdə işlənməz. Tibbi birləşmələri məcun növdə olmaz. Təbiət hadisələri məcun növdə olmaz. Kitabda hal-hazırda kitab yanında yoxdur. Kitabda bir neçə feillər yazılıb ki, o feillər məcun növdə işlənməz. Baxın, bunlara baxın, çox faydalısı, çox işinizə yarayacaq. Məcun növ müxtəlif versiyalarda verilə bilər. Hətta ola bilər ki, bu cümlələr məcun növ dəyişdirilə bilərmi, bilməzmi? Onları sizdən soruşa bilər. Elə bir şey soruşsa belə, fərqi yoxdur. Yenə mən dediyim bu qaydalar tətbiq edirsiniz. Məcunda işlənməyən xəbərləri çıxın, məcun növə çevrilə bilməyən zamanları çıxın, hamısını çıxandan sonra tapırsınız. Modal fiil. Üç nöqtənin yanında to var, yoxsa yox. To olanda hansı modalları seçirəm, olmayanda hansı modalları seçirəm. Növbəti bir hissəmiz isə hansı mövzudur? Bağlayıcıdır. Məsələn, bağlayıcı işinə nəyə baxmaq lazımdır? Bağlayıcını işləyəndə nələrə diqqət etmək lazımdır? Bağlayıcı biraz əslində fərqlidir nəyə görə? Çünki onun müxtəlif versiyaları var. Həm tərcüməsi var, həm qrammatikası var. Hər birinə ayrı-ayrı baxmaq lazımdır. Tərcümə edən zaman qarşımıza çıxan konkret sözləri bir-bir tərcümədə yerinə yazmaq üçün o sözü cümlədə yerinə qoyub işlətmək lazımdır. Təbii ki, normal olaraq. Məsələn, baxmayaraq ki, vədi, almadı və s. Amma digər qrammatika hissəsində isə ola biraz dəyişir. Onun məsələn əvəzliklə əlaqəli hissələri də var. Hansı ki, biz əvəzlik testlərində də onu tətbiq edirik. Bu hissələri hansılar? Məsələn,
canlı isimdən xəbər alsa nə olur, cansız isimdən xəbər alsa nə olur, yer bildirən sözlərdən sonra nə olur, yəni bunların işlənmə dairələrdir. Sonra həmciz bağlayıcılar var, neither nor, either or, bunlara da ait videolar çəkmişəm, o qrammatikaları təkrar eləmək üçün mütləq baxın. Onlarda artıklın işlənib işlənməməsinə mütləq baxın, mütləq şəkildə həmciz bağlayıcıları, xüsusilə inkarla həmciz bağlayıcıları birləşdirəndə mütləq artikl məsələlərinə toxunulur, mütləq qaydalara baxmaq lazımdır. Sonra complete sentence var. Məsələn, ən önəmlilərdən biridir cümlə tamamlama. Bir cümləni verir və arxasını deyir tamamlayır. Mütləq ikinci cümləniz olmalıdır, nəqli. İkinci cümlədə heç vaxt köməkçi feilinizi keçirə bilməzsiniz xəbərin və ya da mübtədanın qabağına və ya da xəbəri mübtədanın qabağına keçirə bilməzsiniz. When-lə indiki bitmiş zaman işlənməz, why for olmaz və s. bu kimi qaydalar da orada tətbiq eləməniz lazımdır. Yəni, hər bir mövzunun demək olar bugün imtihanına düşən o 10 sualı əhatə edən hər bir mövzunun xırdalıqlarını dedik. Vokabular hissəsinə gələndə isə orada da artıq sinonim, antonim, negatif, pozitiv sözlər, qaydalı feillər, hansı ki mən onları tələbələrimə vermişəm və onlarla da öyrənsək, öyrənsəniz heç bir probleminiz qalmaz. Söz bazanız da artmış olar və o testlərdə yazmış olarsınız. İstəsəniz sizə də təbii ki onları göndərərik. Qaydalı feillərdən xüsusilə də 100% qaydasız demirəm, ha, baxın, irregular demirəm, regular, yəni qaydasızlar, onlardan da 100% demək olar ki, düşür, sınaqlarında da düşür, qəbullarında da düşür, hər bir formada istifadə edilir, mütləq şəkildə onları bilib, yaxşı tətbiq edib yazmaq lazımdır. Bu videoda sizə 25, hətta burada qəşəng yazaq, qalbədə alaq belə, qalbim yaxşı olmasa da 25 düz ingilis dili yazmağın necə asan yolları, necə tətbiq qaydaları var onları öyrənməyə, onları öyrətməyə çalışdım. Ki siz bu videoda tətbiq qaydalarını, əvvəlki videolarda qrammatikaları bilirik, öyrənmişik onsuz da. Bu videoda da biraz onlarda nəyə diqqət eləmək lazımdır, 25 düz ingilis dili yazmaq üçün hansı nüanslara baxmaq lazımdır, onları öyrəndik və onları inşallah tətbiq edəyərik. Ümid varam, bu video sizin faydanız olmuş olar, yararınıza dəymiş olar və bundan yaxşı bir şəkildə faydalanmış olarsınız. Mütləq şəkildə hər biriniz mənimlə əlaqə saxlamanızı istəyirəm imtihan müddəti ərzində, yəni imtihan verdikdən sonra. Çünki bu videolara baxan bir tələbənin qəbulda nə qədər yazıb, nə qədər yazmadığını bilmək istəyirəm ki, görüm həqiqətən də mənim videolarımdan da nə nəticələr əldə eləmişsiniz. Ki, çoxunuz onsuz da yazırsınız, bilirəm, mən hər yerdə görəndə də xəbər edirsiniz, çox sağ olun, çox təşəkkür edirəm. Ki öz xoş sözlərinizi deyirsiniz və bu da biz müəllimlər üçün çox-çox böyük bir şeydir ki, biz həqiqətən də əməyinizin sizlər üçün boşuna getmədiyini görürük. Sizin də əməyiniz inşallah boşuna getməz və yaxşı nəticələr əldə edərsiniz, yaxşı yerlərə gələrsiniz. Mən də sizi hər görəndə deyərəm ki, bunlar mənim həm onlayn, həm əyan tələbələrim olmuşlar və mən onları görürəm və qürur hissi duyuram, fəxr hissi duyuram ki, mənim tələbələrim yaxşı yerlərdə özlərini tapmışlar. İngilis dilini və yaxud dil öyrənməkdən qətiyyən qorxmayın. Dil öyrənmək çox yaxşı bir şeydir. Hər zaman, xüsusilə ingilis dili, hər zaman sizə lazım olacaq dillərdən biridir. Elə isə bu videonu da burada yekunlaşdıraq və 2500 ingilis dili yazmış olaq qəbulda. Nəticələrinizi mənimlə də birlikdə paylaşmağı unutmayın. Mənimlə də bölüşərsiniz, adresləri bilirsiniz, sosial şəbəkələrdəki adlarımı belə deyək. Ora əlaqə saxlaya bilərsiniz məndən və öz nəticələrinizə bölüşə bilərsiniz. Növbəti videolarımızda yenidən görüşünərək, hələlik özünüzə yaxşı baxın.